Hörmətli deputatlar, hörmətli sədir, bugün bizim müzakirə elədiyimiz məsələ Azərbaycanın dövlət müstəqilliyi haqqında Konstitusiya aktı xalqımızın taleyində, onun gələcəyində çox mühüm bir sənəd, çox mühüm bir qərar olacaq. Və deməliyəm ki, bugünləri bu sənədin, bu aktın müzakirəsinə gəlib çıxmaq əlbəttə heç də asan olmayıb. Bu yolda xalqımız 10 illərlə ağır, çətin, mürəkkəb mübarizə yolu keçib, 10 minlərlə qurban verib. Əlbəttə bu günləri biz bu aktı müzakirə etməklə özümüzü daha məsuliyyətli vəzifələrin həyata keçirilməsinə hazırlamalıyıq. Yəni, biz bugünləri onu dərk eləməliyik ki, Konstitusiya aktının qəbul edilməsinin müzakirəsi çox çətin etməlidir. Bu qədər. İndi bütövlükdə qanun layihəsini səsə qoyuruq. Bir dəqiqə vaxt verək. Bayırda olan deputatları da xahiş edir, çünki bu tarixi bir sənədir. Mən yerimdə otura bilərəm. Mən yerimdə. Yox. Söz verməsin bana. Səs verməyə başlayalım. Başlayırıq səs verməyə. Bütövlükdə qanun səsə qoyulur.